21-24 iyun tarixlərində isə riyaziyyat və xarici dil fənləri üzrə sertifikatlaşma prosesi təşkil edildi. Müsahibə mərhələsi təşkil edildikdən sonra əməkqına əlavələr alacaq müəllimlərin sayı 55 min nəfər nəzərdə tutulur, proqnozlaşdırılır. Eyni zamanda məlum olduğu kimi 8 iyun tarixində ötən il sertifikatlaşma prosesində iştirak etməyən və ya minimum tələbi toplaya bilməyən müəllimlər üçün təkrar sertifikatlaşma prosesi təşkil olunmuşdur. Bu prosesdə 8000-ə yaxın müəllim iştirak etmişdir. 3386 müəllim bu prosesi uğurla tamamlamışdır. Onların müsahibələri avqust ayından etibarən nəzərdə tutulur. Onların da sentyabr ayından etibarən müsahibə mərhələsində uğurla başa çatdırdıqdan sonra əmək haqqlara nəticələrinə müvafiq olaraq əlavələr ödəniləcək. Proses tamamlandıqdan sonra 10-13 iyun tarixlərində elektron formada müəllimlərin apellyasiya müraciətlərinin qəbulu prosesinə start verilmişdir. Bu müddət ərzində 1000-ə yaxın müraciət qəbul olunmuşdur. Məlumat üçün bildirim ki, müəllimlərimizin müraciətləri əsasında həm suallarla, həm texniki parametrlərlə bağlı təhlillər aparılmışdır. Sualların məzmunu ilə bağlı heç bir problem aşkarlanmamışdır. Texniki məsələlərlə bağlı nəticələrə təsir edəcək ciddi hər hansısa bir nöqsan aşkar edilməmişdir. Nəticələrə müvafiq olaraq bildirmək istərdik ki, 3909 müəllim sertifikatlaşmada ikinci cəhddə də müəyyənləşdirilmiş minimum tələbi, yəni 30 ballıq tələbi ödəyə bilməmişdir. 402 müəllim bu prosesdə təkrar sertifikatlaşmaya dəvət olunduqları halda bu prosesdə iştirak etməmişdir. 4 müəllim isə proses ərzində yol verdiyi qayda pozuntuların nəticəsinə müvafiq olaraq onların nəticəsi sertifikatlaşma şurası tərəfindən ləğv olunmuşdur. Nəticələrin belə deyək də uğursuz olması ilə seçilən regionlar daha çox Lənkəran, Astara, Qarabağ, Mərkəzi Aran regional təhsil dairəsi tabeliyində çalışan müəllimlər olduğunu söyləyə bilərik.